Salamlar kamera arxasındakı və kamera önündəki hər kəsə. Dünyanın ən yaxşı podkastına xoş gəlmisən. Sloganı bayaq yolda fikirləşdim. Dedim təvəzzükar bir şeylər tapaq. İdeal məncə bir şey tapmışam. Dünyanın giriş ən yaxşı podkastı. Giriş yaxşı idi məncə, giriş normal idi. Bəli, artıq budur. Slogan budur. 25 podcast, dünyanın ən yaxşı podkastı. Okey. Əksini deyən varsa çıxsın. Necə gedir bro işlərin? Yaxşıdır. Yolunda da hər şey. Aha. Təzə proyektlər. Təzə proyektlər üzərində işləyirəm. Çalışıram hər gün. Bro, ilk öncə bizdən su ilə başlamaq istəyirəm. Oyan albomu çıxdı. Artıq 1 il yarım keçib də demək olar Oyan albomunun üstündən. Hardasa bu qədər keçib. Ondan sonra heç bir proyekt çıxartmamısan. Şey olaraq, yəni albuma daxil olan tracklərə vizualizerlərlə çıxartmısan YouTube-a. Hamısını yox, bəziləri qalıb. Amma yeni bir single işığınızı görür bəlkə. Eynən, yox. 2 ilə yaxınlaşır artıq. Səbəbi nədir bunun? Sən produktivliyin biraz daha aşağı olmasının sənə görə səbəblər nələrdir? Söhbət mənim özümdən gedirsə, mənə görə məni gecikdirən keyfiyyətli iş çıxarmağımdır. Bəzən elə şeyləri mən, elə şeyləri fikirləşirəm, mahnında elə şeyləri eşidirəm ki, onu siz... Heç siz eşitmirsiniz onu, mən başqa-başqa şeylərin... Ya, mənfi şeyləri deyirsən, yoxsa... Bəli, orada çirt-çürt falan şeylər var, dinləyicilər isə onu eşitmir. Prosto, mən bura üçün işləm... Mənim məqsədim məni xaricdən eşidib təmiz eşitsinlər, yellənsinlər və araşdırsınlar. Şey dedin, bu xaric yolu söz çıxdı, məsələn, xaricdən eşitsinlər. Sən bir... Belə yönün var ki, xaric tərəfə çıxıcaq ya da belə Azərbaycanda ümumiyyətlə belə az rəpi götürəndə xaricə yol var Azərbaycan? Azərbaycan rəpinin Cənubi Azərbaycana və Türkiyəyə yolu var. Bu da 300 milyona yaxın vursan, yəni yıxsan insan eləyir. Ora, ondan sonra MDB ölkələri falan özü, avtomatik özü yayılır. Bir yerdən sonra populyarlaşdıqdan sonra onsuz da kimi yaydır. Biz albumu elə mix mastering eləmişik, orada elə ixtisarlar eləmişik ki, orada bütün milli boğazları... Baxıram ki, mahnı Azərbaycan mahnısını oxşuyur, onları kəsirik daha kompakt, daha qlobal göstərmək üçün. Bəs ona görə də insanlar, sözü kəsirəm, insanlar ona görə də bizə dedi bəzi mahnılarda ki, məna çatmır falan. Bu da mənə elə gəlir, ondan irəlidir ki, biz... Orada çox sözləri götürdük, versləri yığışdırdıq. Və yaxud mən bir musiqiçi kimi fikirləşirəm, məsəl üçün orada fashion-dan mahnı var. Bir dinləyici orada hansı mənanı eşitmək istəyir. O mahnıda çox az söz olmalıdır və mahnı axmalıdır. Sən orada mənalı necə bir söz eşitmək istəyirsən, bəzən mahnılar arasında da fikirləşmək olur. Yəni, bəzən-bəzi mahnılar sadəcə söz tələb eləmir də, yəni. Daha çox musiqi tərəfinə fokuslanmaq lazımdır, dinləyici tərəfdən baxanda. Elədir, amma nə dediyində, yəni, önəmlidir də, yəni. Bəs, dediyin kimi, Oyan albomunun üstündə bir ildən çox işləmişdi, səhv eləmirəmsə. Bir il, iki ay falan belə. Geri dönüş sənə qanı elədi, bəs. Məsələn, bu indi qlobala çıxmaq, sənin Grammy məsələlərində var. Məsələn, bu geri dönüş, bu rəqəmlər sənə qanı eləyir, çəkdiyin əziyyətin qarşılığında. Mən düşünürəm ki, daha da yaxşı feedback ola bilərdi. Amma bu mənə bir çox şeylər qazandırdı. Burada mən çox utdum. Hörmət, izzət, pikdi. Bir dənə qalıb işin maddi tərəfi. Maddi tərəfdə, indi mən sənə danışıram, sənin tanıdıqlarından iki nəfər var sənin yaxşı qanarar qazanan. Onlardan biri mənəm. Amma bu belə kifayət eləmir. Bəs nədir problem? Yəni, artıq Azərbaycan hip-hopunda, yəni, adın ən başda gəlir də. Ən başda, hip-hopda adı ən başda gələn bir sənətçinin hələ də maddi sıxıntılardan danışmağının yəni, səbəbi nədir? Hara bağlanır bu problem? Mən belə sıxıntılardan danışmıram, yəni ağlamıram, yəni deyim biləsən. Mən prosto sən işin feedbackini soruşdum. Mən soruşdum ki, hər şey bombadır. Fərqli-fərqli ölkələrdən fərqli-fərqli insanlar, ünlü insanlar mənə yazdılar falan. Bəzən mən fikirləşirəm ki, mənə filan adamlar qulaq asır, kontenti tanıyıram, onlar özlərini mənə tanıdırlar. Siz də onların timsalındasınız. O mənə ləzzət eləyir, çəyin 1 milyon qoyundan baxır.
Başa düşdün, 200 min ondan olsun. Daha ağıllı dinleyici kütləsinə sahib olmaq. Mən onunla yəni Lüboy qapıları qıraram. Başa düşdün, amma o 1 milyon qoyundan qıra bilmərəm. 100 min dinleyicim olub konsertimə 1000 nəfər gəlməyindənsə 10 min dinleyicim olsun, 5 min nəfər gəlsin. Aynen. Bu arada o yan albom çıxanda mən Ukrayna'da olduydum da. Hətta Ukrayna o nətəsə cəlb elədi Ukraynadakı Azərbaycan kütləsini. O yan albomu yəni bizim üçün o biz orada olan deyirdi. Danışılırdı. Aa, daha əməlli baş danışılırdı. Yəni o yan albom məncə Azrep üzrə belə önə bir addım idi. Azrep yox. Qardaşım, mən onu eləyəndə Azrep falan fikirləşmirəm. Mən dünya yani musiqisindəyəm. Mən Azrep falan, o şeymalar çoxdan keçmişəm. Dünya musiqisi üçün eləyirəm. Yəni, çapı, sərhədi böyüdü. Fikirləşəndə musiqilərimi elə yazıram. Mövzularımı elə götürürəm. Yanaşmalarımı elə götürürəm. Sözümü dünyaya deyirəm. Və eşidin. Yəni, şey deyil. Onsuz da demək istədiyimiz şey deyildi. Yəni, Azrep'lə müqayisə olunmur. Azərbaycanda ən keyfiyyətli albomdur. Keyfiyyət. Birinci sənə keyfiyyətdən bəhs eləyim. Olar ki, biz bunu Almanya'da birinci düşündük ki, bütün işler Almanya'da görülsün. Sonra vurduq, çıxdıq, gördük ki, 2-3 paçka pul lazımdır. Ondan sonra biz bunu Azərbaycanda ən yaxşı insanlarla, ən yaxşı komandayla bütün bunlar görüldü. Bu insanlar görüldü. Var ha, bu Azərbaycan yani belə musiqi üzrə o keyfiyyətə yönəldən insanlar var Azərbaycanda. Mənim. Sən komandanda yani, işlədiyin insanlar. Məsələn, bu albom mərhələsində işlədiyin adamlar var. O, istədiyin keyfiyyəti ala bilmək üçün bir növ adamlarla işlədin. Yəni, qane oldun özün. Yəni, istədiyin keyfiyyət idi o. Mən sizə deyim, MDB ölkələri səviyyəsində keyfiyyətli idi. MDB ölkələri səviyyəsində, hətta Avropa səviyyəsində qədər keyfiyyət çata bilər. Amma belə pik deyil idi. Pik olardı o Almanyada. Məsələn, ses keyfiyyətinə çox önəm verirsən də, bir çox çıxışlarında, canlı yayınlarında da... Mən hər şeyə önəm verirəm. Amma ses keyfiyyətindən də ən çox sən danışırsan məsələn, okay. Ki ses keyfiyyəti sizlərdə aşağıdır, biz ən yaxşısını eləməyə çalışırıq, ən yaxşısını eləyirik. Amma məsələn, baxsaq, Amerikada falan yeni gənc sənətçilərə, new school-lara, partladan gənc sənətçilərə, elə XXXTentacion özü. Məsələn, onların soundu çox cikli soundu idi da, hansı ki, basslar partlayır, dağılır, qulaqlar deşir. O musiqinin növü elədi, o elə deyil, musiqinin növü elədi. Biz o bassdan eləyəcəyik yaxında qulaq asasın, bassın özü dirty, cikli vurur, drrrr. Musiqinin o bir stil verir ona. Bəs, məsələn, işlədiyin komanda, bir çox komanda ilə işləmişsən də, bura gələnə kimi, bu ən çox... şey işlərində, albom prosesində falan, komandada çatmayan problemlər nələr görsən, yəni çatmayan şeylər, daha çox gənc sənətçilərə məsələn. Mənim üçün ən önəmli bir işin, məsəl üçün, ortaya çıxması üçün birinci mahnı etap-etap gəyirəm də, mahnı əsas çox qəşi olmalıdır, ürəyimcə olmalıdır. Biz mahnı dərəcəsindən axsaqlıq yaşamırdıq, çünki mənim yanımda güclü səs, güclü musiqi prodüserləri var idi falan. Mahnıda hər şey okey idi. Qalan işlər bunların PR-dır və yaxud kliplərin artı olmasıdır, kliplərin kreativ olmasıdır falan. Bu şeylərə şəxsən bizim komandada belə çatdırmırıq. Okey. Albomdan çıxan kliplərdən hansı ki partlayacağım və toxunmaya klip şəkildə də razısan kliplərdən? Mənə elə gəlir ki, partlayacağım indiyəcən gördüyüm ən yaxşı klipdir bu ölkədə. Okay. Hətta sizin səhifədə ilin mənə atmışlar, ilin ən yaxşı klipini siz başqa klip seçmişdiniz. Okay, dost-dosta dəstəkdir. Problem yoxdur. Orada mən sizə şey soruşdum. Partlayacağım, çünki biz 2022-ni seçdik. Partlayacağım ilk 20 saniyəsi. Azərbaycan bütün kinolarından zordur. Yəni, gəlir elə. Seçməm, partlayacağım hansı səfərəmsə 2021-də çıxmışdı. Klip. Biz ona görə partlayacağımı qoymadıq. Çünki 2022-ci ildə çıxan kliplər seçmişdik. Başa düşdüm. Toxunmada da E.T. Xətəgərdin klipini seçmişdik. O da ki, fərqlərinə görə həm animasiya var idi. Yaxşı klip idi, ya. Toxunmada isə, biz əslində ən son, ümumiyyətlə o postumuz çox danışıldı. Çox müzakirəyə səbəb oldu. Bu olmalıydı, olmalıydı. Təbii ki, hamının öz fikri ola bilər. Biz amma sonradan paylaşdıq nələrə görə seçildi, nələrə diqqət eləmişdik. Biz ən son klip seçimlərində qalmışdıq Toxunma ilə o həmin seçdiyimiz klip arasında. Toxunmadan, klip çıxmadan öncə sən şəkillər paylaşdın.
tikanlı şeylərlə, tönələrlə falan. Məsələn, mənim gözləntim çox yüksəlmişdi. Amma açığı deyirəm, bunu storydə da paylaşmışdım. Öz şeylərimi, fikirlərimi, tənqidlərimi və bəyəndiyim hissələri yazmışdım. Yani, toxum bana, məsələn, editində, montajında amatörlük hiss olunurdu. Hansı ki o effektlər falan günümüzə uyğunlaşa bilmirdi. Geyimlər, məsələn, orada bir səhnə var idi. Belində sınqada deyəsən şey var idi. Aha. Bitki var idi, nəfəs alırdın ondan. Məsələn, o səhnələr, o tip, məncə, ağırlıq verilməli idi o səhnələrə, o kadrlara. Bəzi kadrlar var idi, məsələn, klipin bəzi hissəsi 2020-2021 vibe-ını tam ötürürdü. Klipin bəzi hissələrdə 2010-2013 vibe-ı verirdi mənə. Ona görə mən orada biraz... Biz əslində onun klipini 80-ci, 90-cı illərə istinad gətirəcəydik. Geyimlər, parik, makyajlar falan. Plan elə quruldu birdən-birə. Sonda plan tam dəyişdi. Başqa bir şey. Biz siz... Buyur. Bir dənə nəyə görə plan dəyişdi? Biz onu hesabladıq ki, biz bunu eləsək, istədiyimiz kimi bu 8000, 10000 arası buna pul lazımdır. 80-ci, 90-cı ili. Biz isə büdcəni 4000 götürmüşdük ki, bu klipi 4000-ə çəkəcəyik. Bir də çəkdik, gəldik ki, bu da 8000 oldu. Yəni 4000-dən girdiyi işə 8000-dən çıxdıq. Elə, bu qədər. Amma bilsəydi, ideya başqa idi. Okay. O büdcəni hesablayırmışdı. Bəs partlazam klipin, süjetin, yəni... Sən özün onu şey eləmişsən, yoxsa komanda ilə yığıb şey eləmişsiniz? 25 qrup çəkmişdə, səhv eləmişsiniz. 25 qrup. Bəli, bəli. Və onlar Hüseyin. Komanda, onlar resource işləmişsiniz. Mən OK Partilizmda da ümumi bəyənmişdim klipi, amma VFX-ləri bəyənməmişdim. Mənim də bəyənmədiyim yerlər var, mən demirəm idealdır falan. Mən də görürəm sizin o gördüklərinizi falan. Gördüyünüzə mən də paylaşıram, yazıram. Bilirəm, bilirəm, mən hamısını. Amma buna yenə də zordur. Hə, yəni. Yenə də, yəni, davam eləmək lazımdır. Yəni. Yenilik, yenə də baxanda yenilikdir. Yəni, belə inkişaf hiss olunur da, yəni, daha yaxşıya doğru getdiyi hiss olunur. Əsas da budur, geriyə getmək. Amma klip yenə, mən keçən podcastda əgər yad uzatsa, bilirəm, sən də baxmışsan herhalda. Orada biz kliplərdən söhbət eləyəndə mən dedim ki, keçmişin klipləri niyə indiki kliplərdən daha yaxşıdır? Belə, yəni, baxanda ki, sujeti olsun, nəmin çəşiş olsun, yəni o klipləri ya büdcə o qədər gərək döyürdü, ya nə, amma o klipin ya insana verirdi bildiğin o hissə, ya kinolar da olsun, ya fərqi yoxdur. İndiki zamanda amma bir kliplərə ya qorxular yatırım eləmək. O... İndiki zamanda mən ümumiyyətlə sizə bir söz deyim, heç kim iç... işinə yatırım eləmir, heç kim dinləyicisinə hörmət eləmir, olanlar eləmir, bir və olmayanlar başa düşəm, yoxu da eləmir. Qazanırlar 80.000, 100.000 özlərinə qismət, özlər bilərlər. Şəb sənin ilə 3.000, yəni bəsindir sən, dinləyicini buna, yəni 100 nəfər tanıyırsanısa sənətçi, bunun 98-i belədir. İkisini də mən tanıyıram kimdir, işinə hörmət eləyəm. Mən isə, biz isə 10.000 qazanırıq, amma 18.000, 20.000 xərcləyirik. Bunlar arasında, ona görə mən deyirəm ki, ən çox yatırım eləyən mənəm. Bir dənə belə söhbət də, məsələ də yəqin ki, eşitmişsiniz. Aha. Bunlar işinə hörmət eləmirlər, yəni... Ən bahalı artist mənəm, demişdin. Aha, yeah. Ən son çıxışında. Yeah. Bu, məsələn, nəyə əsasən deyirsən? Bunun əsasən deyirəm ki, mən heç bir konsert dəvətlərini qəbul eləmirəm, yəni ora-bura getmirəm, hər adam mənə görə bilmir, hər kəslə anlaşmıram, pul verirlər götürmürəm, başa düşürsən, ona görə deyirəm ki... Öz səviyyəmi saxlayıram. Bəli, öz... Kriteriyalarıma zid olan şeyləri qəbul etmirəm. Onu görürəm, ən zor mənim. Toya getmədən özüm ayaqdayam. Yəni, bizdə hamı deyir, mən artistəm, artistəm, toyla qazanır da. Toysuz artist qazanan var, çıxsın, desin ki, mən artistəm, toya getmədən qazanıram. Yəni, artistliyimdən qazanıram bunu. Hətta sən deyirsən, sponsor seçilməndə də çox edirsən. Biz elə bu podcastdan... Biz ümumiyyətlə heç kimlə anlaşa bilmirik, ancaq sulara mesaj göndəririk ki, insanlara xeyirli olan məhsul reklam edilmək istəyirik. Zərərli məhsullar reklam edilmək. Belə bir açıqlama da vermişdik. Bir də canlı Axıncı Festivalində şey paylaşmışdın. Mən konsert eləsəm gərək minimum nəsə, deyəsən 3000 insan gəlsin falan. Var nəsə planlar, konsert planların? Konsert planlarım var. Yaxşı bir təşkilatçı da mənə yaxşı bir təşkilatçıdan dəvət, təklif gözləyirəm. Əslində, maraq dairəsindədir bir çoxlarının. Lakin ən yaxşılarını seçib bu işi həyata keçirmək istəyirəm. Amma biraz fərqli konsert göstərmək istəyirəm mən insanlara. Necə ki, çalışdığım qədər mahallarda, keyfiyyətli kliplərdə çalışdığım qədər önəm verirəmsə, mən konsertim də indiyənəcən
olmayan konsertlerden biri olmalıdır Azərbaycanda. İnsanlar elədi, vibe hər şey superdi. Söhbət səhnənin arxası, görüntü, tüstü, səs rejissoru, işıq rejissoru, mikrofon keyfiyyət, söhbət bunlardan gedir. Mənim dinləyicilərim həmişə dağıdırlar. Bu yatırımı məsələn bir təşkilatçı gəldi, dediyin hər şeyi hazırladı. Bütün yatırım elədi. Bu yatırımı qarşılayacağını düşünürsən, yəni mən oranı dolduraram, qoyduğum pulu da çıxartdıraram deyirsən. Aha, deyirəm. Konsertləri yenə də baxanda o 7 il qabaq, 5 il qabaq sinapsların konsertləri var. Mən onsuz da gedirdim konsertlərinə. O konsertlər birdən elə bil kəsildi. O maraqlı ki, yəni o konsertlər niyə davam eləmədi? O kütlə underground konsertlər. Pandemiya vaxtında biraz pandemiya ümumiyyətlə bütün sferaya zərbə vurdu. Hamısı qaldırmış, təzədən hamısı yıxıldı yerə. Problem ki, pandemiya bir tərəfdən o konsertlərə zərbə vurdu da, vurursa. Amma artistlərin öz işinə, yəni çalışmağına, bit yığmağına ya da pandemiyadan musiqi yığmağına niyə şey elədi, meşatçılıq elədi, o maraqlıdır. Mən də sənin kimi, məsələn, pandemiya ərəfəsində proyektləri işləyə bilərdilər, daha çox artıq o vaxtları var idi da, çox çıxa bilmirlər. Ses üzrə həm də işləyə bilər bütün artistlər, amma heç kim yəni biz pandemiyadan güclü çıxmadıq deyə bilərik də, ölkə olaraq. Sənətçimiz olaraq ümumi götürəndə, yəni ümumi götürəndə mən pandemiyada albom üzərində işlədim. Mən amma çox o dönəmlər işləmək belə də asan deyildi. Mən işlədim, mən sizə deyim. Gedirəm səs rejissoru 4 ay studiyaya gəlmir. Mən artıq bunları səslənməyə getməli ki, digər mahnılar gəlsin. Gedirəm postu mən saxlayırlar, qaytarırlar dala. Evdən çıxmaq olmaz. Bilirsiniz hansı dövrlərdə biz albom işləyirik? Ən pik var, evdən çıxmaq olmaz. Mesaj 2 saat gəldilər studiyadan polislər apardılar falan. O çətin də yəni actionlan. Başqa şey bizim yəni ortamda biraz xoşa gəlməz hadisələr baş verdi albom ərəfəsində. Elton rəhmətə getdi, Koran Krang'ın üzvü falan. Belə hər şey ya rahat axmıyor. Pandemiya dövründə işləmək elə də asan deyil. İnsanlar elə bir evdə sən heç sinəmirsən. Bizim ev online deyil də, online eləyəsin. Çıxırıq, veririk, gedirik, danışırıq, qulaq asırıq, gəlirik. Neysə. Pandemiya dövründə amma tək xeyri biraz daha çox rəqəmsal platformalara gəlməyə başladı. O toya gedən sənətçilərin artıq bazarı kəsildiyi üçün. Biraz ayıldılar, amma biraz tam ayıla bilmədi. Yox, hələ də biz onsuz da yəni bu problemləri şeyləri dilə gətiririk. Amma şeyə baxanda, məsələn, səhifənin ilk zamanları biz paylaşırdıq da, top 10 streamləri falan. O vaxtlar top 1-ə baxırdın, 150 min, 100 min stream idi. İndi isə olmasa 600 min, 700 min. Yəni, direktlər artıq qalxır. Okey. Amma yenə də hələ də bu şey məsələsi var, o produktivlik məsələsi var. Məncə o pandemiya götürməsək də bu produktivlik məsələsi hələ də problem kimi qalır bizim sənətçilərdə, yəni məsələn çox sularında özü də. Üzr istəyirəm. Biz sənin haqqında danışmışdıq keçən podkastdə. Məsələn, mən orada da demişdim ki, Rüzgan oyun albomu çıxdı. Mən dinlədim, hətta postları da paylaşdım. Uşaqlarla belə haqqında da danışdıq, müzakirə eləyirdi də bu kruqlardakı, hansı ki albom necə idi, ən çox bəyəndiyin track falan. Məsələn, 3-4 ay danışırsan da maksimum bir albomu, yəni sən ondan sonra 1 il yarım da artıq heç nə vermirsən və mən sən tracklərini məsələn dəfələrlə dinləmişəm, artıq yeni bir şeylər eşitmək istəyirəm səndən. Bu, sən düşünmürsən ki, bu səndə dinləyici itkisinə gətirib çıxardır produktivliyin azalması? İtkisi barədə narahat deyiləm. Sevən hər zaman gözləyib sevər, izləyər, dinləyər. Amma olmaz belə bu qədər ara vermək, onu bilirəm. O da məndən asılı olan bir səbəbdən deyil. Mən əslində hər gün işləyirəm, hər gün mahnı yazıram. 11 dənə artıq mahnı yazmışam. Onların 4-ü səs yazma olunub, mix mastering ərəfəsindədir. Yaxında treklər bir-bir yayınlanacaq. Hamısı hazırdır və gözləyirlər. Treklər, deyəsən səfər mənimsə, bir trekin çıxacaq. Seybu və Uranlar, bəli. Narfitdən. Məsələn, yaxın bir tarix verə bilirsən o treklə bağlı. Tarix verə bilmirəm, hələ hazırlanma prosesindədir. Və sən özünə tə hazırlıysan, məsələn, hansısa trekin, deyək ki, sən studiyasın, hər şey işlədirsən də, o musiqlər hazırdır, beyində bir plan var da. O sən çıxışın sənətə hazırlıysan ki, bu vaxta çıxa bilər ya da gələn il, gələn ay. Yəni o vaxtı necə təyin edirsən? Strategiyanı kollektiv işləyirsiniz? Xeyr, strategiyanı
necə gəldi işləyirik, mən sizə açığın deyim. Əslində bu düşünülmüş addımlar olmalıdır. Planlaşdırırıq ki, məsələn 27-si bunu eləyirik, çox dəxlisiz şeylər baş verir. 27 nədənsə dediyimiz vaxtda alınmır. Ya alınır 27-si demişiksə gələn ayın 6-sı, 8-i və yaxud da 1-2 gün tez. Heç vaxt belə planlan hərəkət eləmək olmur. O da əslində heç kimdə planla. Bu ölkədə məncə planla uyuşmaq biraz çətin deyil. Hər şey gedişir biraz. Normalda məsələn şirkətlər nə işləyəndə Türkiyədə, Amerikada sən məhsulu verirsən, məsələn, xərclər qarşılanır, planlanır, qurulur, artıq çıxarılır. Sənin tək məsuliyyətin keyfiyyətli məhsulu hazırlayıb verməkdir şirkətə. Onun PR-ıdır, strategiyasıdır, hər şey hazırlanır. Elə bəs gözləntilər var o təzə çıxan treklərdən. Çıxacaq treklər, hansılar çıxacaq? Yəni hansısa ki, bu trek mənə bu yola salacaqdı ya da bu yola salacaqdı. Hansısa bekləndi də belə söz. Məncə indi paylaşacağım trekləri sevəcəklər insanlar. Yaxşı olacaq məncə. Şey fikirləşirsən, qabaqcadan məsələn bir PR strategiyası hazırlayırsınız. Məsələn indi TikTok populyardır da, artıq bir çox musiqi TikTokda partlayır. Bir növ bunun üçün biznesi də yaradılıb. Hansı ki, bir mahnı salınır TikToka, PR olunur. Mənim əlaqələrim var siz dediyiniz kimi. Türkiyədə 100 dənə təsdiqlənmiş TikToker, sənin bir video çəkir mahnı falan. Lakin mən bunu hələ istifadə eləməmişəm. Bəs düşünürsən istifadə eləmək? Mən daha hər şeyi mən eləyim. Mən artistəm. Mən mahnını yazım, gəl klip çəkim, videoda. Mən bəs bu, 100 dənə ola bilmərəm. Bunun üçün mütləq komanda lazımdır. Ümumiyyətlə. Bəli, komanda lazımdır. Bəs bunun üçün bir addım atırsan, yəni komandanın formalaşması üçün. Mən bilirsiniz, burdan bezmişəm, mən ölkədən getmək istəyirəm. Ona görə heç bir insana təklif eləyə bilmərəm. Yəni 2 aylıq gəmənlə işdə, sonra sağ ol falan. Böyle biraz indi gedirəm də deyirəm indi. Ola bilərdi, getməyəm, yəni həyatdır. İşlərdən asıldı falan. Ona görə belə komanda falan, hələ ki, sənin komanda var, amma sənin düşündüyün kimi şaxəli falan komanda. Daha çox məhsulu hazırlanmaq. Mənim üçün əsas yaxşı mahnını hazırladım, gerisi o digərlərinin işidir. İstəyər olar, istəyər də öz axarında gedəcək. Bəs getmək məsələsi var, sən sənət üçün hər halda fikirləşsən də sənət yönü şey, daha keyfiyyət üzrə işləmək üçün. Bəli, bəli. Bəs düşüncəndə var hansı ölkələrə, hansı rejim? Var, amma bunu hələ ki açıqlamaq istəmirəm, bu haqda açıqlama vermək istəmirəm. Okey. Grammy məsələsi nə yerdədir, hələ də aktualdır bu istək? Grammy mənim üçün belə də böyüdüləcək, şirdəcək bir şey deyil. Aha. Mən onun prosto musiqinin bir, necə deyim, medalıdır deyənə. Amma yaxşı hədəfi idi. Belə bir şeydir. Mənim ondan da böyük hədəflərim var. Okay. Mənim ondan böyük hədəfim odur ki, böyük insan olum və insanlara güc, insanlara dəstək verim. Mən o Grammy-dən də vacib olan şeylərdir. Mənəvi dəyərlər, mənəvi istər. Amma Grammy ona görə biz ala bilərik ki, rahat. Ona görə rahat deyirəm ki, biz özümüz tərz yarada bilirik, musiqi tərzi. Biz eləyirik, musiqini yığırıq, belə bir musiqi heç yerdə yoxdur. Və yaxud mən oxuyuram, belə bir boğaz, belə bir yanaşma yoxdur. Ona görə ola bilər. Grammy də mən deyirəm Grammy. Biz onun insanlar da belə qığılcım atmalıdır ora, bir enerji yükləsə. Əgər istəsələr ki, Azərbaycandan biri bunu buna nail olsun. Mütləq şəkildə lazımdır. İnsanlar da dəstək vasitəsilə bu niyə də olmasın? Yəni orada Grammy alanların musiqisinə qulaq asıram. Yəni hamısı o qədər də belə wow deyil. Onda bu ölkədə o dəstək məsələsi var. Hətta musiqiçilər olmasın da, musiqiçiləri danışmıram. Yəni adi brend kiminsə var, yəni yerli brendlər. İnsanlar dəstək eləməyə, yəni o brendin məhsulunu almaq da fakt sübutdur. Ona da hətta yəni el qoymaq. Yerli bir markanı dəstəkləmək özünə, yəni hər hansı bir o fake böyük problemdir. O dəstək ümumiyyətlə yəni mən öz brendim olaraq hiss eləmirəm də, yəni Azərbaycanda alanlar məsələn yurt dışına alırlar ya da ayrı yerdən alırlar.
Öncə o dəstək məsələsi prosto həm sənətçilərə, həm nə bilim dizaynerlərə, ayrı insanlara o çox vacib bir şeydir bizim öncədə. Bro, yerli brendlər o zaman partlayacaq ki, mən partlayacağam bu ölkəni. Yerli brendlər o zaman partlayacaq. Başqaları partlasa sizin brendinizə, siz özünüz, öz gücünüzə nə elədiniz, elədiniz. Sizin brendinizə bir xeyri olmayacaq. Mən geyim haqqında, paltar haqqında yerli brendlərin inkişafı məni çox sevindirir. Mən bilirəm onlar nə etməyə çalışır, onların dəstək xəttini, onların yanaşmalarına fikir verirəm. Mən parçanı görürəm, bilirəm o. Əlimi vurmadan təxmin eləyə bilirəm onu, hansı parçadır falan. Əgər istəyirlərsə game brandləri parçasını namı soxub yatıb yerinə, artistdən gözləyirlər ki, artist gəlsin, desin ki, abi, ver onun geyinim də. Siz özünüz bir dənə ayılın, əlaqədə olun zat, siz orada soxmusunuz, yatmısınız, o biri orada, o biri orada. Hamı da hər şeyi artist deməlidir, belə bir şey yoxdur. Biz mahnımızı hazırlayaq, siz bizim geyimimizi verin, biri bizim onu eləsin, bu... Ən güclü axım budur. Yəni kim əlbəttə nəyi bacarırsa. Ən güclü axım influencerdən gəlir. Prosto problemində kimə insanlardan biz danışırıq da, millətdən, yəni cəmaatdan ki, hansı yerli brendə özü öz dəstəyini vermək. Ümumi kütlədə, məsələn, həm dinləyən, həm məhsul alan. Amma belə sənətkarlardan danışanda onların işbirliyi də məsələn çox maraqlıdır da. Məsələn, çox sənətkar işbirliyinə getmir məsələn. Düz demirəm ki, hər yerli brend burada keyfiyyətli paltar çıxardır ya da nə. Söhbət özünə hörmət eləyən yerli brendlərdən gedir. Ay sağ ol, o da var. Amma məsələn, Türkiyədən mal vurub gətirib satanlar deyil də. O əməkdaşlıq da çox vacib bir şeydir əslində. Mən bacım. Yəni bu bizdə hələ çox məncə geridə qalıb. Hansı ki işbirliyi eləmək, yəni sənətkarlarla ya da artistlər, o dizaynerlərlə. Mən qatılıram 100%. Çünki baxanda ölkənin məsələn ən çox dinlənən, tanınan, danışılan sənətçilərinə baxırsan, fake mağazalar reklam eləyirlər. O je yəni, öz pul, bütün yəni, əslində bu bazara zərərdir də. Yəni dinləyicini inkişaf elətdirmir. Mütləq hər artist öz dinləyicisini inkişaf elətdirməlidir ki, ümumi səviyyə yüksəlsin. Ona görə məsələn X rapperin adını çəkməyəcəm. Spotify-da 35 min, 40 min, 30 min aylıq dinləyiciləri bulardır. Albomlar da var. Rüzgarın aylıq dinləyicisi 7 mindir, amma albumu iTunes-da 1 il 6 aydır artıq top 10-dan çıxmayıb. Okay. Yəni sən onu düşünürsən ki, sən dinləyicilərini yaxşı yönləndirə bilmirsən. Yaxşı yönləndirə bilmişəm, düşünmürəm, yaxşı yönləndirməyə çalışıram hər gün. Hər gün buna çalışıram. Amma bilirəm ki, yaxşı dinləyicilərdir. Aha, mən məsələn belə qıraqdan şeylə baxanda, əlimdə olan datalarla baxanda hiss edə bilirəm. Məsələn, Oyan albomu ən çox satılan, iTunes-da ən çox satılan hip-hop albomdur. Məsələn, bunlar sənə nə hiss elətdirir? Bu xəbərləri biz eləyirik, sən görürsən də. Xəbərlər siz eləyəndə mən də belə sevinirdim falan. Sonra gördüm ki, ən çoxun rəqəmlərinə baxdım. Mən onda Azərbaycan səviyyəsini güldüm də, yəni bu da ən çox, mən buna sevinirmişəm, yəni. Yəni bizim ən çox, o deməkdir ki, mən çox, mən bombayam, ən çox... Ümumi rəqəm aşağıdır amma. Aşağıdır, yəni məndən sonrakilara baxdım, vaxşı qəribə oldu mənə. Mən ən çox satılara bu qədər satmışamsa, gör indi bunlar. Görüb, bunlar vaxşı satmayıb da, yəni. Amma o da yəni bizə aid bir şeydir, o çox şey. Yəni bizdən asılı bir şeydir, dinləyicilərdən asılı bir şeydir. Bunlar onları məncə düzəltmək olar. Yəni məsələn media var da bizdə, məsələn 25 trend. Əgər o kütləyə daha çox, daha belə informasiya versə, onda insanlar başlayacaq buna diqqət eləməyə. Məsələn, ya da artistlər də ondan danışsa. Bir də problem isə nədir məsələn? Sənətçilər, populyar sənətçilər kütlələri bizdən daha çoxdur. Yəni xitab edən insanlar bizdən daha çoxdur. Məsələn, biz bir şey deyirik, onlar tam əksindir. Məsələn, biz fake-ə qarşı bir xəbər çıxardırıq. Yəni bu həm insanın özündən, yəni zərərdir də, fake məhsul yemək bədəninə zərərdir. Yəni bununla bağlı bir post çıxardırıq. Məsələn, bizim xitab etdiyimiz 10 min insan var. X bu reperin xitab etdiyi 80 min insan var. O gedir fake markanı reklam edir. Başqa yenə çoxluq, yəni
Amma o düşüncə də ola bilər. Düşüncəsi elə, yəni sən deyə bilməsən ki, məsələn, o səhv eləyir ya deyə da. Deyə bilərəm, səhv eləyir axı. Yox, yəni onun düşüncəsi fake-ə, yəni başqa cür yanaşır da. O paltara paltar kimi yanaşır. O bilmir o haqda. Ümumiyyətlə o paltara paltar kimi yanaşır. O paltara. O deyir ki, əsas ürəklər fake olmasın. Əsas yəni geyim boş şeydir. Yəni bir sənətçinin bunu deməyə qədər yəni yanlış bir şey yoxdur da. Sonra bunlar haqqında bir də şey var. Yəni məsələn bunları dilə gətirəndə Azərbaycanın bir problemidir də. Məsələn, mən bunun haqqında gördüyüm, xoşuma gəlmədi, post paylaşdım. Mənim fikrimdir. Bir də görsən ki, o qapındadılar. Sənin xeytirlərin ara necədir? Negativ reylərin necə reaksiya versən? Çoxdur mənim xeytirim, amma onlar bilən ki, tutmayıb temanı. Qınamısan. Mən ümumiyyətlə, mən onları fikirləşməyə vaxtım reylərin falan yoxdur. Ciddi almıram, hərdən olur ki, əsəbləşirəm. Uşağım uşağıdır hamısı, onları heç nədən başı falan çıxmır. Bir də paltardan çıxmıyor, paltardan maraqlı oldu mənə. Bir də mən göndərmə verə bilərəm buradan bütün yerli sahibkarlara, yəni paltar işi ilə məşğul olan. Xahiş edirəm, paltarın üzərində non model gətirin də, yəni üstündə yalandan Nike, Adidas falan olmasın. Non marka gətirin, görün, üstündə maraqlı şəkillər eləyin, toxunuşlar eləyin. Nə bilim, sözlər yazın, bizim kinolardan sətirlər, şeirlər falan. Basırsınız, Türkiyədən almışsın, gətirirsiniz. İnsanlar da, nə bilim, başqa ölkədə inkişaf etmiş ölkədə geyinmək olmaz da, yəqin ki, bilirsiniz də. Yəni, Avstraliyada falan, yəni, geyib oradan... Bir çox ölkədə fake satışı... Olmaz da, yəni, belə bir şeylər. Yəni, sahibkarlar eləyir, amma belə çox dəxilsiz... Bomba geyimdə, baxırsan, broz düşüsündə Prada yazılıb da. Bu olmasaydı, geyim görünür, zor görünür bildiyin necə bəyə. Bax, qəşəyə görünən geyimlər var. Gəlir üstündə, o biri, o biri brand, bu biri, biri. Bir də onun cırın, atın, sadə, nomma deyil. Onun da cavabı var əslində, belə baxanda, əgər bir tərəfdən qınamıram, niyə? Ona görə ki, yaxşı hansısa insan... Paltar çıxartması, paltar tikdirmək ya da toxutmaq istəyir də. Gedir, axtarır, tapmır. Yəni, yerli fabrik yoxdur, nə bilim, çəxlər yoxdur. Mən də axtarmışam, tapmamışam. Çox çətin şeydir o. Ona görə bu uca yəni, insana doğru yox, bir tərəfdən sual keçir ayrı təbəqiyyədə ki, niyə belə şeylər yoxdur bizim ölkədə. Yəni, bu da bir problemdir, o ancaq deyilsən, məsələn, musiqidə keyfiyyətli şey Avropadadır, ya da keyfiyyətli prodüserlər Avropadadır. Burada eyni söhbətdir, məsələn, burada fabriklər, çexlər azdır, ya da vabşim yoxdursa, bunların hamısı harada yerləşir, Türkiyədə ya da Avropada, orada ən ucuz şey hazır malı alıb burada satmaqdır. Ona görə insanlar çox pulucu itirmək istəmirlər. Bir dəfə elləri yanıblar, ya da ikinci dəfə elləri yanıblar, ucu geyirlər Türkiyədən birbaşa hazır malılar. O, sən dediyin Prada Nike temasında. Gəldilər. Göy klokun içində gətirilər, şaşa. 25 manat gətirilər, 15 manatdan satılar. Ölkədə çıxırsan, baxsan, hamı Prada diyor, Nike. Başın hamının şeyi zordur da. Amma düzələr məncə, biraz vaxt lazımdır. Doğru, bu paltardan danışmışsan, sən o axırıncı postlarından partisi ilə... Şeyin var idi. Kimlə? Parça Studio. Ha. Toxumada da. Ha. O geyimlər məsələn siz necə anlaşdınız ki, belə üstüvə tikiblər, sən istəmsən. Biz onlarla biz onlarla əməkdaşlıq eləmək istəyirik. Biz onlarla bro əməkdaşlıq eləmək istəyirdik. Biz o mən özüm ora getməməliyəm, getməyəcəydim. Sadəcə mən istədim geyimi görün ki, gətirib mənə verməsinlər də belə bax bunu seçdi. Mən istədim görün ki, getdik, danışdıq. Birinci hətta israr eləyirdilər, vermək istəmirdilər. Mən deyirdim, az sevin ki, sizin paltarınız biz istəyirik, yəni. Sağ olsun ki, verdilər, amma yəni temanı tutmayıb verdilər də, başa düşdüm. Biraz qəribə verdilər, amma yenə də sağ olsunlar. Biz bunu götürməyə də bilərdik falan. Biz çünki 8000 və daha çox pul xərcləmişdik bəzi anlarda. Oradakı məsəl üçün o söhbətdən çıxaq, oradakı geyimlərin bir çoxunu özüm düzəltmişdim mən. Ayaqqabını özüm düzəltmişdim, tikanlı paltarı özüm düzəltmişdim falan. Tikanlı özüm düzəltmişdim. Bəli, bəli, mən özüm düzəldirəm geyimləri falan.
bir çoxlarında. Tikanlı çox. Hələ başqa paltarlar da var. Siz onları görsəz inanmarsınız ki, o va nədir? O bacarıq hardan gəldi? Mən bro 4-5 il əvvəl Azərbaycanda model prezentasiyalarında münsif olmuşam. 3-2 il münsif olmuşam. İlin gözəlini seçiləndə mənim səsimdən seçilir. Yayın gözəli, belə bir dənə temalar var. Biləsiniz. Diplomu var falan var mənim. Sonra gördüm ki, bu təşkilatçılar, təşkilat mənim ürəyimcə deyil, artıq mən böyüyürəm, mən daha A təşkilat istəyirəm. Sonra birinə səs verib, baxırıq, görür ki, səs vermələr qalib deyil, başqa adam qalibi. Bu kimi şeylər... Dedim, oğlan, mənli deyil, gedin işi bir zəmək olan falan. Yəni, mən modanın içində, fashion içində ta ki 2015-dən olan insana. Bəs giyim üzrə, məsələn, sən öz artist olaraq, qarderobunda, sən onu necə yönəldirsən özün? Yəni, davamlıq değişdirirsən, bunu xoşlamadım, onu aldım, gedib özün seçirsən, ya da bıraxırsan komandaya ki, qoyular yoxsa. Bütün geyimləri, hər şeyi özüm seçirəm. Global fashion trendini izləyirsən? Global fashion trend? Ya, ümumiyyətlə, brendlər üzrə, yəni, kimisə... Yeni çıxan kolleksiyalar, brendlər, bəli. Var favoritlərin, kimisə belə beğəndir. Fear of God görmüşdüm sənin əynində şəkillərdən. Məsələn, biraz analiz eləməyə çalışıram, amma sənin əynində daha çox məsələn, bilinən markalardan görməyə alışmamışam, məsələn. Global tanınan markalardan daha çox custom geyimlər daha çox olur səndə. Okey. Yəni ümumiyyətlə var favoritlərində, yəni geyim üzrə hansı brendlə ola bilər ya da fərqi yoxdur. Balenciaga-nı sevmirəm, belə deyim. Var səbəb niyə? Səbəbi var, mən bir çox şeylər eşitmişəm, izləmişəm, oxumuşam. Nələri təbliğ elədiyi artıq mənə ziddir, mənə xoşuma gəlmir elə şeylər. Mən bilirsiniz necə, belə yoxdur, oradan bir dənə, buradan bir dənə. Özümdən eləyirəm, öz beynimdən belə. Sevdiyim yoxdur belə. Bəs buraxa biləsən ki, məsələn, əgər gələcəkdə komandan böyüsə, stilistə zada keçsə də, buraxa biləsən ki, məsələn, stilist qoysan, giyindirsin, ya da ayrı dizayner bir dənə, ya Azərbaycanda tanınmış, ya da ayrı yer tanınmış ki, qoysa təklif buyursun ki, bunu konsertdə yəni giyin, bu looka görə yəni çıxış elə zad. Onu sən özə qəbul edə biləsən, yoxsa ancaq özün seçməlisən yəni? Yoxsa daha çox özün... Təklifləri dəyərləndirərəm, məsəl üçün, belə şey olsa. Amma mənim sırf, məsələn, müəyyən qardrofumdan gəlsin desin ki, bax, sən burada bunu geyməlisən, burada bunu. Stilistə belə ehtiyacım yoxdur. Çünki özüm-özümə burada baxa bilirəm. Amma təbii ki, təkliflər maraqlı görüntülər olsa dəyərləndirə bilərik. O şey var, dövr var, məsələn, insanda şey maraqlıdır. Məsələn, uşağı müəyyən yaşa qədər anası giyindirir də, uşağın ya xoşuna gəlmir, ya deyir, okey də, başını buraxır. Sizdə o dövr ümumiyyətlə o həyatınızda ki, mən nə bilim, 10-cu sinə ya 9-cu sinə özüm giymişəm, ailəmə zədə demişəm, yox, mən bunu giyincəm, bunu istəyəm. Mən məşqdə qutarına ki, mənə də ailəm giyindirir, sonra özüm atmışam memilərə ki, öz zəvqimi tapa bilim. Öz zövqumu tapa bilim deyə bir şey səndə hiss olunubdur. Həyatın ki, mən bu stil mən xoşuma gəlir. Bu yaraşır mənə. Bu yaraşır mənə, hə, bu rəng mənə rəngimdir. Mən geyindiyim şeyləri özümə yaraşdırıram, məhsullar, paltarları özümə yaraşdırıram. Birində qalmıram belə. Bəs kritika duymusan öz tərəfə ki, nə bilim, rüzgar belə çox da şey döyür, bir şey dəyişdir, zaad, nə bilim. Geyimlə bağlı gələn rəylərdə, məsələn, negativ rəylər. Hə, də negativ kommentlər gəldisə geyim üzrə ki, ya dost tərəfdən olsun, ya ayrı tərəfdən olsun ki, sən geyimin, nə bilim, belədir, ya da sən bəyənilmiddir. Elə bir şey olub? Xeyr, olmuyor. Daha çox pozitiv. Bəli, məncə hamı bəyənir. Ümumiyyətlə, Azərbaycan məncə rüzgar yeganə artist şansı geyiminə orijinallıq ya da orijinal mal deyə bir şey üstünə geyindirir.
daşıya bilir. Daşıya bilir. Yeganə sənslərdən də ki, daşıya bilir. Zövqlü olmaq. Məsələ də tam dərinə gedən orijinalda da deyil məsələ. Yəni, nomarka. Məsəl üçün, bu nomarkadır. Heç bilmirsən sən hansı brenddir falan. Məsəl üçün, eynək alaram. Siz baxarsınız ki, Rüzgar bu eynək orijinal deyil. Sən bu eynəyi niyə taxmısan? Amma mən gəlib o eynəyi sənə göstərəcəm. Üstündə heç bir markadır. Tapa bilməyəcəksən. Amma fake geyinmirsən. Fake geyinmirəm. Nomarka geyinirəm. Okay. Mən onsuz da bizim də dəstəklədiyimiz şey budur. Yəni, fake geyinmək yəni bir sənətçi üçün çox pisdir. Yəni, saxta bir mal geyinmək üstündə. Çünki məsələn, dünyada qlobal sənətçilərə baxanda adi çeynlərinə kimi yoxlayırlar da. Real brilliantdır, yoxsa şeydir, fake-dir. Ümumiyyətlə də çox böyük linç olur. Şeylə bağlı, fake yenənlərdə dünyada. Amma Azərbaycanda belə heç kimin maraqlı deyil deyə. Çünki ümumi kütlənin çox fikri yoxdur deyə. Bu barədə də üstünə getmir sənətçilərin. Ki yox deyə məncə bilik yoxdur. Yəni, onun da bir dövrü var. Məsələn, Avropa ölkəni, yaxşı Avropan yox, Avropaya yaxın ölkələr götürsək, Rusiya, Ukrayna olsun. Onlarda da məsələn dövr var idi ki, ancaq fake girdi hər şey. Ondan sonra ucu kütlənəm rap qalxdı, artistlər başladı yaxşı qazanmağa. Onda ucu başladılar geyimə də fikir vermək. Ucu original fake söhbəti başladı qalxmağa. Məncə Azərbaycan indi o dövrdə ki, hansı o keçid dövrü o var. O keçid dövrdür. O dövrdən keçməlidir mütləq. Bir də sənin sərt fikirlərin var battle-larla bağlı. Battle-larla bağlı nə düşünürsən? Axırıncı yenə storylərimdə suallar gəlmişdi. Battle-la çıxarsan mı? Battle-la bağlı fikirlərin. Sən demişdin ki, məndən uzaq olsun, geçsinlər, işləyin görsünlər. Narahat eləməsinlər mən. Yəni, hələ də eyni fikirdəsən, yəni battle-la bağlı, yoxsa... Ümumiyyətlə, necə ki, toy incəsənəti, incəsənətin qabağını alır, toy. Hamı bunu deyir də, çıxaq, ya toy var, hamı inkişaf edəm. Eləcə də battle, Azərbaycan rapi inkişafının qabağını alan bir şey, elə bir ki, toydur. Təşkilatçılar da görür ki, hayküydür, vaxt, hype var. Mən də belə bir Əlindən o gəlir ancaq. Başqa bir sənətçini qaldırmırlar, bir sənətçini başqa bir yerlərə çıxarmır. Neyiniyə? Battle, davay battle təşkil eləyək. Mən bezdim artıq. Bu kultdur, bu olmalıdır belə bir şey. Dünyada hər yerdə var, yəni. Mən demirəm olmasın. Hər yerindən duran bir dənə durdu, davay iki nəfər, alt tapın, alt gəl bura, dan. Bu mənə xoş Para deyil. Qədər, musiqiləri hamısının çox pis gündədir. Çox pis. Sözləri çox pis gündədir. Sound çox pis gündədir. Düşüblər ortaya, kişilər battle edir. Hara gedəcək? Əslində, konsertlərin qabağını kəsən də bir növ battle-larda deyə bilərik də. Yəni, battle toydur da, mən sizə dedim. Təbliğatdır da əslində bunlar. Yəni, hamı yerindən durub battle eləyirsə, böylər də, balacılar da, hamı battle eləyir. Artıq yəni, konsertlərə və digər hip-hop daxilində yəni çox tədbir eləmək olar da, çox maraqlı eventlər eləmək olar. Çox maraqlı eventlər eləmək olar. Amma bütün sponsorlardan, yatırımlar, hər şey şeyə gedir, battle-a gedir. Bununla bağlı da fikrim, bizim insanlar biraz qorxaqdır yeni şeylər yoxlamaqda da, nə tutdu, son eləyir. Əslində, Rüzgarın da musiqiçi kimi sevdiyim tərəfi budur. Məsələn, bir track çıxardırsan, çox sevilir, çox tutur. Amma yəni şey eləmirsən də, bizim musiqiçilər belə daxil nəsə tutdusa, o, yəni, daha öldürənə kimi onu işləyəcəklər də. Məsələn, səndə fərqli tərəf budur ki, bir track çıxardırsan, o tutur. Ondan sonra çıxardacağın trackdə, məsələn, rəqəmlərə çox fokus olmursan da, yəni, eksperiment eləməyə davam edirsən ya da fərqli bir şeylər yoxlamağa davam edirsən, rəqəmlərdə ilişib qalmırsan. Bəli, bəli. 30 mində izlənsə, 300 mində izlənsə, next track yenə fərqli bir şeylər yatmaq buna, çalışsan. Bro, sənət deyirlər. Adam var, sırf kommersiya üçün çalışır. Kommersiya track. Bütün tracklər hamısı sevgidəndir. Görmürsən kommersiya. Başqa bir mövzudan. Yəni, din də mənə varsa elə. Sevgi kommersiya dan. Sevgi kommersiya dan. Mən ümumiyyətlə başqa sənətçilərlə iş birliyə eləyirəm. Söhbət əsnasında fərqində olam ki, hamı hit yazmaq istəyir. Acəb elə eləyə bu hit olsun. Bir gözlə. Hamı elə bir ki, gedib oraq hit yazmaq istəyir. Hamı eyni notları təkrarlayır. Mən hamı yoxlayıram orada. Bu necə səslənir? Burada nə ola bilər? Bu... İnsan hissləri ancaq bir yöndə olmur da, bildiyin necə? Bəs bu qədər əziyyət çəkib o hit dalınca qaçanlardan adi 3-5 manat verib
milyon dinlenen artistlerden məsələn daha az geri dönüş alırsan da bu səni yormur məsələn? Bu mənim ətrafımdakıları yorur. Yəni mənim komandamdakı insanları yorur, məni amma yormur. Çünki mən güclü insanam. Bir dənə hər şey dediyim kimi hörmət, izzət, ara geri bomba qarşılayırlar, qırmızı xalça, yəni necə istəyirsən. Amma bir dənə dediyim məsələ maddi qazancdır ki, o da düzəlsə mən ölkədə daha dəli şeylər eləyərəm, daha ümumiyyətlə mənə səlahiyyət verilməlidir. Mən Azərbaycan incəsənətində çox boşluqlar görürəm. Əməkdar artist, xalq artisti verirlər. Nə bir mərasim səhnələşdirilir, nə onların canlı ifasını görə bilirəm. Verildi xalq artisti. İki dənə trek oxusun gözümün qabağında, şov görsətsin, sonra ona mükafat tərtib eləyin. Mükafatın üzərində cənab prezidentin imzası olsun ki, sənətçilər o mükafatlandırmanı ciddiyə alsınlar. Yoxsa heç kim gəlmir. Və ondan sonra başlayacaq sənətçilər özünə də hörmət qoymağa, öz işlərinə də, kliplərinə də hörmət qoymağa. O mükafat əl çatan olmamalıdır hamıya. O mükafat ən azı Eurovision səviyyəsində səhnələşdirilməlidir, keyfiyyət falan. Mən görüm, əməkdar artist verdi, görüm ki də mahnı oxusun canlı, şov qoyur, bax, təşkil olunsun. Ya düz deyirsən, yəni mükafatlar da elədir ki, elə bil bazarda satılır. Yəni o adını birinci dəfə də eşitdiyim adamlar. Mən bir də müəllimim var, piano müəllimi deyir ki, o elə ki, məsələn, əməkdar artist alsan price listin belə olur. Xalq artistlərində price listin daha yüksək olur da, yəni toy qiymətləri qalxır. Toy qiymətləri qalxır da. O mükafat ancaq odur da, yəni. Mədəniyyət yoxdur, mədəniyyət inkişaf eləmir. Bakının həyacanı qeyb dostlar, Bakı əvvəlki kimi deyil. Mən darxıram, mən evdən çıxıram ancaq eyni yerlərə qayıdıram. Evdən çıxıram, çox yerə gedə bilərəm, mənim üçün qapı açıqdır hər yerdə. Prost uyğun görmürəm bəzi yerləri, yəni çox darxıram mən artıq Bakıda. Bakı həyacanını itirib. Ölkədə açıq konsertlər olmalıdır, icra hakimiyyəti, Mədəniyyət Nazirliyi bunu təşkil etməlidir. Flash moblar olmalıdır, gəncləri sıxmamalıdır, gənclər biraz bu indi eləyən, inkişaf elətdirən gənclərdir. Onları dəstəkləməkdənsə başlayırlar onları sıxmağa, onları azad bıraxın, əlvizdən gələn yatırımları, maddi, mənəvi, onların yanında durun ki, Bakının həyacanını qaytarsınlar. Turistdə işləyirsiniz, turist gəlib burada nəyəcək, nə üçün gəlir turist buraya, PayPal falan yoxdur ölkədə, Spotify təzə açılıb. Sən turisti niyə gətirmək istəyirsən bu ölkədə? Mən yeni ildə əylənmək istəyirəm, baxım görüm konsert var, hansı konsertə gəlir? Bir dənə normal konsert tapamadım ki, gedim yeni ildə əylənim. Yəni siz, bilirsiniz bura hamı soxub yatıb, hamı, resor, hamısı da yəni, bütün... Hamı deyir ki, pul yoxdur. Məndə də pul yoxdur, amma mən yenə də çalışıram falan. Bunlar anlamır ki, 8 nəfər yığılışsaq, bir iş eləsək, pulu fikirləşməyib, işi yaxşı eləsək, belə bir şey var ki dünyada, yaxşı iş həmişə qazandırır, əvvəl-axır qazandırır. Qazanacaqsınız da, yəni sən bayılda, o birisi xalqlarda, bu birisi Əhməddə, bu birisi Sumqayıtda, bu birisi orada soxub yatıb ki, pul yoxdur bura. Yox, mən niyə eləyirəm, Pantural tanıyırsınız bir yer gəlmişəm, yani. Pantural, grafik dizayner falan, belə, o bütün, salamlayıram, onun işlərini çox bəyənir, amma bütün gün TikTokda özü üçün danışır, ged iş gör, abala, nə inirsən sən, o boyda iş, əlindən işlər gəlir, sən niyə yatmısan, qardaş, və yaxud o biri insanlar, siz ümumiyyətlə nəyə gözləyirsiniz, kimi gözləyirsiniz? Bro, məsələn, biz problemlər danışırıq. Heç nə yoxdur, boş, siz mənim... Sənətimdə necə boşluqlar görürsünüz var. Mən ölkədə elə boşluqlar görürəm. Elə sizin 25 kanalda da istəsəz mən də sizin boşluqlarınızı sayım ki, siz məndə necə görürsünüz? Sizin də saytınız yoxdur bura. Bizə lazımdır dataya yüklənsin məlumatlar. Bizə Facebookda paylaşım zad bizi tərpətmir. Yox, 100% haqlısan. O cərəyanı sirkələmir. Başa düşdün. Saytınız yoxdur. Radioda bir şeyiniz yoxdur. Mən də sizin oturaq sayın boşluqlarımızı, hamımız da var. Bu boşluqlar... Maddiyyətə çıxır, maddiyyət niyə yoxdur? Danışmaq da lazım da, əsas elə, onsuz da burada məqsədimiz odur. Danışaq ki, problem kökü hara gedir, dirənir, onu tapaq, oradan həll eləyək. Yoxsa çünki belə alındırmır.
Məsələn, mən event təşkil etmək istəyirəm. Gedirəm, istədiyim kimi bir məkan tapa bilmirəm ölkədə. Ya icazələr verilmir, o verilmir. Bizdə də, biz də axtarırıq. Yəni, başqa cürdür temalar. Biraz hani, daxildə ciddi problemlər var ki, hansı ki, nə bizim əlimizdən bir şey gəlir, nə məsəl üçün təşkilat tərəfinin əlindən bir şey gəlir, nə sənətçilərin əlindən bir şey gəlir. Səninlə bayaq dediyin söhbət, məsəl üçün, o gənclərə rahatlıq icazə verilməlidir. Yəni, bu haqda danışılmalıdır, tələb olunmalıdır. Səlahiyyət, bilikli adamlara səlahiyyət verilməlidir ki, o bütün bunları eləyə bilsin. Məsələn, mən bunlara zaman ayıra bilərəm, sözü kəsirəm bro. Yəni, mən çox dinamikanı geri qaytara bilərəm Azərbaycan incəsənətində. Lakin səlahiyyətdən əlavə mənim rifahım və yəni mən xoş görməliyəm ki, hər şeyi, mən buna zamanımı ayırım və bunu və zaman ayırmağı sevgi ilə eləyərəm. Tək maddi qazancına buna sevgim var, buna eləməyi istəyirəm. Yaxşı olar görək, yaşayaq görək. Mən çalışıram bunun üçün. Bayaq dedin ki, sən Bakıda artıq darıxırsan da, yəni Bakı həmən kimi deyil. Bundan çox darıxıram. Bundan qabaq necə idi bəs, yəni o sən dediğin şeylər var idi ki, indi yox oldu, yoxsa başladı? Mən artıq böyüyürəm, mən artıq çox professionallaşıram və sığmıram bura, başa düşürsünüzmü? Görürəm ki, çox əksikliklər var. Hamı mənə deyir ki, Rüzgar, sən burada neysən, sən niyə getmirsən ölkədən? Ay, çıx, get, gəl, sənə dəvət göndərim, gəl, vizavı qəhəll eləyək falan. Hamı çıxır geyir, burad, hamımız çıxır geyir, okey, bombasız. Okey, çıxır, mən də gedə bilirəm, bro. Ha, biz yani, timidə gətirdik Ukraynadan, bro. Bir var gedib, bro, mədəniyyəti düşünəsən, bir var gedib sən vabşi hər şeyin başını bıraxmasan, sağ olun, geyirsən onlar üçün, ancaq oraya işləyirsən. Heç kim düşünmür ki, biz nə vaxt dəyişəcəyik, bəs sizin də dəstəyiniz, gedənlərin də dəstəyi, mən də getdim, nə oldu da, gedəcəm, mən də bir zamanda. Amma getmək, getməməliyəm də, amma hər şey hazır olsun. Getməməyə səbəb axtarsan. Axtarsan elə şey. Qəşəy idi, aysın. Çox iş var, iş görülməli, çox iş var, bro. Hamı sadəcə danışır. Hərəkət eləyən yoxdur, başa düşürsən. Danışmaq mənə lazım, mən də hər şey bilirəm. Mənə göstər, hərəkət elə. Ha, nə deyil? Bu, məsələn, bizim podcast odur ki, bu 25 dənətdə çox cavan kütlə var da əslində. Onlar da yazırlar ki, bunu davət elə, bu danışsın, bunu davət elə, bu danışsın. O, sən bu sözləri deməyin əslində çox vacib bir şeydir ki, qoy bu cavan kütlə başlasın o hərəkətini etməyə də bildiyin, qoy başlasınlar ki, əslində bunu eləməliyəm, bunu getməliyəm. Çox insanda qorxu var, o qorxu ki, ayda, eləsəm alınmayacaqdı, nə bilim, ayda, eləsəm bu olacaqdı, borclara girərəm, ya nəyə girərəm, bunun şey dəstəkləməyəcəklər, cəxtlər, bu nədir? O bu podcast ona görə ki, qoy bu vəzir cavan kütlə bunu görsün və eşitsin də, əsas odur. Dünyada podcast gəlirlər, sadəcə məzələnirlər, bir-birlərinə, gözəl kameraya, gözəl enerji otururlar, heç danışdıqlarımız iş haqqında o qədər də belə danışmırlar da. Mən də istəyirəm burada cırılaq gülmək, bomba enerji olsun. Ən çox mən istəyirəm. O qədər amma boşluq var ki, məndən o enerjini... Mən bunları düzəltməliyəm, sonra sizə o enerjini ötmək. Yalanla mən sizin üçün, oturaq gülək, nə gülmək heç nə yoxdur, ağlamalıdır hər şey. Nə gülürsün? Yəni, siz necə rahatdır insanlar? Ona görə rahatdırlar da, əslində. O, biz iş görəndə, nəyinsə işi başlayaq, kimsə başlayır da, o işdən çoxlu suallar çıxır və problemlər çıxır. Olmaması üçün heç nə görünmək lazımdır. İnsan nəsə başlamağa qorxur ki, oradan sual çıxacaqdı, buradan problem gəlacaqdı, bunu həll eləməyə nə lazımdır, bu. Onlardan qorxurlar deyilməsə, heç nə eləməyim ki, bu suallar da olmasın da yanında. Buna görə. Yəni, o gülmanın səbəbi də odur. Bir də psixi gülmə. Bro, bir də bayaq soruşacaqdım, sualı ağlamdan çıxdı. Bu maddi məsələdən danışdıq da, gəlirdən falan. Ölkədə indi hip-hop artistləri daha çox mahnı satmaqdan pul qazanır da. Düzdür. Yəni, sən məsələn satırsan mahnı. Xeyr, mən mahnı satmıram. Mahnı satmırsan. İstəyiblər məndən mahnı. Amma lazım anda satacam yəni. Özümə belə bir şey qoymamışsan ki, mən heç vaxt mahnı satmayacam. Yani. Satmayacam heç. Satarsan. Amma istəyiblər satmamışam yəni. Okay.
Ama o mahnı satmak da bir artiste bağlı bir şeydir. Mesela kimse öz mahnısını şey bölme, bu yönde ben öz mahnılarımı satmıyorum. Ama öyle commercial şeyler de olur. Artiste. O normal bir şeydir yani satmak. Satdığı mahnılar tamam fərqlidir. Ama öz kariyerası tamam. Mesela Orxan Qarabasma çox pop artistə hit mahnı satıb. Ama öz şeyinə baxanda, tracklərinə baxanda satdığı mahnılardan qat-qat çox fərqlidir. Yani. Bir de ama sən özün necə baxsan ümumiyyətlə? Özünə yazdığı mahnıları satanlar da var. Normaldır. Məsəl üçün Jay-Z ilə Beyoncé'un bir tane track'ı var. Onu Migos yazıb. Başqa-başqa sənətçi. Bilmirəm, indi o satıb-satmayıb. Bu normal bir şeydir. Amma sırf siz artistdən danışırsınızsa, artist mahnı satmır, mahnı alır. Başqasından mahnı alır. Artist buna ne deyirlər? Songwriter olmalıdır da normalde. Onun işi mahnı satmaq olmalıdır. Hansı ki, özü oxumur. Onun işi sadece mahnı satmaqdır. Bizde ama öyle değil. Bizde daha çok evveler keçmişdə elə idi. Yazılırdı, şehir kimi yazılırdı, veya ki, bireysel kimi yazılırdı. Onu mahnı kimi oxuyurdular evveler. İndi artık rap artistler, pop artistlərə mahnı satırdı da. Yani artık böyle formalaşıb. Ama mesela, mən məsələn heç bu sferada bilmirəm ki, kimsə öz üstünə götürür ki, mən songwriter-am. Mən sadəcə mahnı yazıb satıram. Ümumiyyətlə, Azərbaycanda bu şey beatmaker bazarı var, yoxsa prodüserlər var. Yəni o aldı satıb kimdənsə almaq, yəni sənin öz təcrübəsi o ki, sən beat al ya da yazmamın axırıncı mahnısını 20 yaşında uşaqlarda, mənim də tanıdığım uşaqlarda onlar production-ı yığmışdılar. Yəni amma artıq gənclər də girir yəni bazara. Yəni 20 yaşında gənc artıq Agil Kazma və production verirsə. Söhbət Yapondan gedir. Rapper Yapon yazıb ona. Ha, o yox, şey beatin deyirəm. Okay. Blanche deyil, mən ümumiyyətlə sənətçilərin Azərbaycanda soundunu bəyənmirəm. Çox qıcı, çox dala qalmış soundlardır. Onlar inkişaf eləyə bilməyiblər. Səbəb? Səbəb soundları, səbəb onların ətrafı, onları inandırır ki, sən zorsan. Bəs tələbatın da o yəndə olmağının da təsiri var da, məncə burada. Mən bəyənmirəm heç bir sənətçinin sırf musiqisini falan. Sözləri olu, bəzən xoşuma gəlir, bəzilərində. Yanaşmalar, siz bütün müğənniləri ancaq eyni şeydən oxuyuruq. Siz heç görərsiniz ki, müğənni, məsəl üçün, və ya protest nəsə oxusun və yaxud nədənsə oxusun da başqa nələr var dünyada, həyatda başqa çox şey var. Dünyada artıq sound yəni çox başını götürüb gedir yeni sound. Başqa cürdür temalar. Bizdə hələ də eyni şeydir, replaydayıq, eyni şeydə qalmışıq. Burad, mən məsəl üçün fikirləşirəm bu dinləyici bunu sevər deyən yəni, belə eləyim. Bizim özümüzün xoşuna gəlsə deməli çox bombadır hər şey. Sıradan bir adamın fikri maraqlı deyil, başa salıb. Yox, o özümüz əyləndiyi də olsa, biz bilirik də, yəni nə işləyirik falan. Sadəcə, bunun gəlir nöqtəsi də var axı. Sən musiqindən gəlir əldə eləməlisən də. Yəni, bu bir indi yeni başlayan bir gənc sənətçi kimi düşün. Yəni, artıq gənc rapperlərin şeyi budur da kariyerası. 8-ə kimi, axşam 9-dan 6-ya kimi işləyirlər, haradasa. 300-400 manat maaş alırlar. Yəni, onu da ayda 2-dən track çıxarırlar. Bu, belə getməyəcək də. Başa düşdüm, musiqidən gəlir əldə eləməlidir ki, yatırım eləyə bilsin. Məsələn indi desən şey o da şeyə girir, qıcı trek çıxartma yoluna aparır. Bir sənət hədir, onları tərəfdən də düşünmək istəyirəm. Ya qınamaq istəmirsən. Yox, qınadığımı qınayıram onsuz, yəni məndən çox qınayan da yoxdur. Gələn kimi dəyərini çoxaldıran bazarın şov biznesi barmağımda fırlanmağa az qalıb. Gəldim gördüm reperlərə hörmət azalıb, nədir bir iki reper mahnı satıb qazanıb. Biri rapper olub, biri DJ, biri mühəndis olub, biri VJ. Nəysə. Freestyle idi bu. Hər bura. Beşə. Beşə, sən dedin, ətrafları məsələn onlara deyir ki, sən zorsan, belə elə, belə elə. O şey, inkişaf olmayan. Ətrafları, bəli. Mən sən ətrafında o ki bro, çox bərbat vəziyyətdir. Hamı çox bərbat. Mən belə deyim, danışığımdan da o çıxmasın da, bir dənə bomba mənəm falan. Mən elə bir insan deyiləm, yəni. Mən elə görünmək istəmirəm. Mən sadəlöv olmağı seçirəm. Bildiniz necə? Amma düzünü deyirəm mən, yəni.
uzlaşdırın da ayaqlaşmır heç kim heç kimlə. Yəni Azərbaycanla dünya lazımdır, mütləq lazımdır. Ayaqlaşmır. Sözünə gəlməsən, o ətraf mən razıyam məsələn də ki elə deyirlər. Kim istəyirsən A klasdan müğənni var bu dəqiqəfətdədir. Çox qıcıdır, çox bərbaddır. 100% mən çox çox bərbad. Biri var çox bərbaddır, biri var çox çox bərbaddır. Məsələ budur. Sən olsa bir dənə trekində sözün var. Trend bir ölkənin zövqü deməkdir. Yeah. Bizdə də olsa trendə baxanda biləcəksən də, yəni ona görə də mən həmişə belə deyəndə həmişə mənə deyirlər sən niyə ifrə və yaxud proqramın zloy çıxırsan elə. Gül elə də, gül danış da. Və düzləri deyəndə başlayırlar məni sevməməyə başlayırlar ki, sən niyə ancaq özünü deyirsən? Niyə heç kimi bəyənmirsən falan? Siz bunu eşitmirsiniz. Yəni bura hər şeyin inkişafın qabağını çəkən ilk öncə ölkədə insanların rifahıdır. Bad yerli brendlərin istehsalı da, sənətçinin yaşaması da, sənətçinin həyat tərzi də, hamımızın həyat tərzi, hər şey rifaha bağlıdır, bro. 100%. Mən ürəyimdə qalacaqdı soruşmasam bu cəng-cüng məsələsi. Çox şey baxmışam da intervyulara, ayrı intervyulara baxmışam sən də. Çox yayıldı. Cəng-cüng sözü çox yayıldı. Baba çıxır da, yəni o hardan gəlmədi bir dənə. O nə özümdən də Sumqayıtda yəni. Bir şey demək istəyirəm, məsəl üçün kameranı qoyduraq, kameranı cəng-cüngdə vurasan, o bir söhbətləri özün oxuya bilirsən. Qısa yol kəsədi. Podkastda cəng-cüng bu gün. Cəng-cüng. Neçə saat oldu, bro? 1 saat yarım. Okey. Səkiş oldu. Amma artıq bitirə bilərik. Biraz da kamerasızla söhbət eləyə bilər. Ölkə birdən müasir mədəniyyətlər səviyyəsini yüksəltsə 20 ildə çıxarılır. Sonluğu bir dənə cəng-cüng eləyə. Sonra deyəndə biz gedirik çay içməyə. Siz də özünüzə yaxşı baxın. Rica edirəm. Ən yaxşı olmaq da sağ ol. Mənə bax, təzəm bilə gedirəm. İndi gələcək çay içməyə. Dünyanın ən yaxşı podkastına baxdınız. Dünyanın ən yaxşı sənətçisi ilə bir yerdə. Bu qədər. Sağ olun. Yeni görüşü, yox, yeni nə? Bəyənə də bilərsiniz, bəyənməyə də bilərsiniz. Məncə bəyənirlər bu podkastımızı. Paylaşmaya da bilərsiniz. Belə açıq şeydir. Dilərsiz çoxsuz. Çox gözümüz yoxdur. Amma sağ olun uşaqlar.